Bu qismətə çox diqqətli bax. Çün hər dəqiqə tez bilmağına tərəfin canın nicat verərsən. Əgər bu əlaimi birində gördün, yəni tərəf səhti qəlb eləyir. Birdən-birə sinəsindən, xüsusən sol tərəfdən ağrı qalxar və tərəfi bu şəkildə elər. Ürəyi çırpınar, təngiyi nəfəs və təhəvvül istifraq gələr. Rəngi qaçar və alnın və kulli bədənin soyuq tər basar. İhtimalı var ənginin əşa qisməti və kürəyində qəlbinin dalı qisməti ağrıyar və əksərən də ağrı tir çəkər sol qoluna və ihtimalı var sol qolu da kehələ. Nə iş görəcək? Əvvəldə zəh vuracaqsan urgansa. Sonra heç quna hərəkəti eləməyəcək, hətta yeriməyəcək. Oturdacaqsan yerə və dayanacaq divara. Əslən stres verməyəcəksən, çün öldürər. Və əgər varızdı, 4 dana aspirin 80 verəcəksən çeynəsin. Və tezliklə gərək urjansdan gedə qəlbi bimaristanına. Çün təbdil olar isti qəlbiyə və tərəf fövt elər. Mütəəssifانə bu sözləri heç kəsə öyrətməyiblər, amma mən öyrədirəm. Follow elə və yolla hamı bilsin.